qalası cənnətə bərabər böyük qalası zirə qan təpəri gözəl lalası dünyanın sərvəti qalasındadır və dünyanın sərvəti həqiqətən də qalasındadır şükür olsun çox şükür Allah əsgərlərinizə dəyməsin şəhidlərimizə rəhmət eləsin qəbildərimizə şəfa versin şirin ki, belə bir qismətlə də biz gəlirik bu ləssin torpağına ayağımızı Bu məscid Kanad, bir sevindir. Qanad, qanadının yoxdur. Çünki vətənə gəlmişik. 30 ilindən sonra məsalan ayrındığımız torpağa min gedib, Laçın şəhərində şüşür. Sağ olsun prezidentimiz. Laçını gözəl qrup yaradıb. Laçınlar bu dəqiqə hamısı qayıdır öz vətəninə, yerinə. Bu dəqiqə mən gördüyüm 35 il 40 il bundan qalıqdır gördüyüm insanları görürəm. Sənət sahiblərini görürəm, peşə sahiblərini görürəm bu Laçın şəhərində. Bəyannamə Allah dövlətimizi var etsin. Allah prezidentimizin sağlığı sağələsin ki, Laçının quruq qaradı bu günləri xamılmasına qayıdır. Laçın doordan da sülkən bir təbiətə malik olan bir yerdir. Elə bir yerdir ki, insanlar istəmə dağlı, aranlı, hər tərəfindən çaylar axır. Həkəri çayı, Qabux çayı, Kälvə çayı, Qoça çayı, hamısı doordan da bu çaylar hamısı Laçından axır. göz yaşı kimi şeffaf e, su vardı. Gözel bulaklar, güzel çaylar, güzel meşeler. Bu dakika bütün insanlara gel geldi. diye. Oradan da ahali de bu günleridir.